Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Vefat eden milletvekili Qənirə Paşayevanın dəfn yeri açıqlanıb. Bu barədə Qafqaz İnfo'ya mərhumun qardaşı Hüseyin Paşayev məlumat verib. Onun sözlərinə görə dəfn mərasimi sabah 2-ci Fəxri Xiyabanda baş tutacaq. Baku TV milletvekili Qənirə Paşayevanın vəfat etdiyi mərkəzi klinikadan canlı yayıma çıxıb. Qeyd edək ki, Tovuzun Düz Qıraqlı kəndində anadan olan Qənirə Paşayeva bir vaxtlar Anis televiziyasında müxtəlif vəzifələrdə çalışıb. 2005-ci ildə Heydər Əliyev Fondunun İctimaiyyət və Əlaqələr Departamentinin rəhbəri olub. O, 3, 4, 5 və 6-cı Çağırış Milli Məclisinin deputatıdır. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri olub. Mərhum Qənirə Paşayeva həm də Gürcüstanın fəxri vətəndaşı idi. Allah rəhmət eləsin.